Hamıya salam. Yeni vizyonda hər birinizi xoş gördük, hörmətli izləyicilər. Bu videoda 5-ci sinif şagirdləri üçün İngiliz dili fənni üzrə Dayanət Liseyinə qəbul imtihanı suallarının izahını sizlərə təqdim edirəm. Liseylərə qəbulla bağlı şərhlərdə bir çox istəklərinizi oxumuşam. Təbii ki, bu video 6-cı, 7-ci sinif şagirdləri üçün də olduqca faydalı olacaqdır. Çünki artıq siz 6-cı və yaxud da 7-ci sinifsinizsə, deməli bu proqramı artıq bitirmisiniz. Siz 5-ci sinif İngiliz dili fənni üzrə tutaq ki, artıq sizin bazı bilikləriniz var və bütün bu sualları, bu videodakı sualların hər birini artıq yerinə yetirə bilərsiniz. Ona görə həm sınaq məqsədlidir, həm də bilmədiyiniz yeni məlumatları öyrənə bilərsiniz. Kanala abunə olmağı, videonu bəyənməyi və yoldaşlarınızla paylaşmağı qətiyyən unutmayın. Başlayaq. 26-cı suala, yəni İngiliz dili fənni üzrə birinci suala diqqət yetirək. What time is it? Sualda bizdən saatı soruşur. Baxın, bu suala cavab olaraq bizə verilib ki, it's a quarter past 11. Deməli, saat 12-yə 15 dəqiqə işləyir. 12-15 dəqiqə işləyir, burada elektron saatlarla göstərilmişdir. 12-15 dəqiqə işləyir, 11-15-dir. Deməli, C variantı düzgündür. 27-ci sual, choose a correct question. Sualın yeri boşda yanır, baxın. Amma onun cavab yeri verilib. Cavabda hə, yox tipli bir cavab verilmişdir. No, she doesn't. Deməli, sual olaraq bizdə does ilə verilməlidir. She, yəni qadın cinsində olmalıdır mübtədamız. Və bununla yanaşı da hə, yox tipli sual cümləsi olmalıdır. A-ya baxırıq. Does your sister sleep or late? Sənin bacın və yaxud da sizin bacınız gec və yaxud tez yatır. Burada düzgün cavab variantı kimi A variantı seçilməyəcək. Nəyə görə? Çünki verilmiş sual cümləsi hə, yox tipli sual cümləsi deyildir. Göstərilmişdir. Sizin qardaş qızınızın iki uşağı var. Burada cavab variantı kimi seçmək ola bilərdi. Lakin burada have got var. Have got has got-un sual cümləsi olaraq forması, sual formasında necə işlənir? Have mübtəda got. Ona görə də və yaxud has mübtəda got. Lakin burada does ilə verilmişdir. Ona görə B variantı da yanlış olur. İki variant da yanlışdır burada. C-yə baxırıq. Does Aygün work at the airport? Bəli, bu sual cümləsini biz düzgün cavab kimi seçə bilərik. Çünki present simple-da verilmişdir does ilə və Aygün work burada səhv yanlışlığa yol verilə bilərdi. Əsasən works olur daha sonra şagirdləri çaşdırmaq üçün. Lakin qarşıda does vardırsa, buradakı feildən sonra s-es tələb olunmur. Ona görə də C variantı düzgün cavab variantıdır. 28-ci suala baxırıq. Choose a correct line of uncountable nouns. Deməli, sayılmayan isimlərin cərgəsini seçməliyik. Sayılmayan isimlər cərgəsi hansıdır? Təbii ki, peace, frost, silk. Sül, şaxta və ipək. Digər variantlarda sınaya bilərsiniz. Hər variantda ən azı bir sayılan isim göstərilib ki, bizim doğru cavab variantı T siyasından həmin variantı biz silirik. 29-cu sual, deməli, altında xətt çəkilmiş sözə biz sual verməliyik. My parents usually visit our village in summer. Deməli, usually-yə biz sualı necə verə bilərik? Təbii ki, how often. Burada how often-lə iki cavab variantı var, B və Y. Diqqət yetirək B-yə. How often do my parents visit our village? Bəli, tamamilə doğrudur. Biz B-ni avtomatik düzgün cavab kimi seçirik. Nəyə görə? Təbii ki, present simple zaman formasını işlənib, do ilə zaman verilməlidir. A burada dəqiqliklə yanlışdır. Digərlərini də siz seçə bilərdiniz. When, lakin usually when ilə sual vermək düzgün olmaz. Çünki usually adətən deməkdir. Və adətənə nə vaxt deyə sual vermək bir qədər məntiqsiz və qulağa xoş gəlmir. 30-cu sual deyir, neçə variantda
E artikalından istifadə olunmalıdır. Birinciyə baxırıq. Birincidə E artikalından istifadə oluna bilərmi sizcə? Əgər buradakı H sami səs kimi oxunursa, onda N-dən sami səs kimi oxunursa, E-dən istifadə olunur. Burada isə birdə E-dən istifadə edə bilərik, çünki sami səs kimi tərəfiz olunur. Birə yazdıq. 2 grape juice. Grape juice-a biz eyni işlədə bilərikmi? Bəli, eyni işlədə bilərik. Üçüncü heyə. Heyəyə də eyni işlətmək olar. Heyəni şagirdlər sadəcə saç kimi bilirlər. Lakin əgər hairs deyə işlədilibsə, burada saç mənasına gedir. Hair kimi bir tükü göstərə bilər. Burada ikincini biz düzgün cavab kimi götürdük. Lakin ikinciyə diqqət yetirsək, juice sayılmayan isimdir və E artikli onun qarşısında işlənməsi təbii ki, yanlış olacaqdır. Dördüncüyə baxırıq. Dördüncüdə water glass işlənə bilər. E burada water-ə aid deyil. Siz sual verə bilərsiniz ki, water sayılmayan isimdir axı. Onun qarşısında E artiklinin işlənməsi düzgün deyil. Lakin glass-ə görə water-də glass-ı təbii ki, təyin edir. Ona görə E artiklinin tələb edəcəkdir. Beşinci, interesting job. Burada an interesting job olacaqdır. Çünki interesting sifətə diqqət yetirilir. Sifət burada size səslə başlayır. Məhz bu səbəbdən də an işlənəcəkdir. Deməli, E-nin işləndiyi variantlar 1, 3, 4-dür. Yəni, 3 variantda bu öz əksini tapır. A variantını biz düzgün cavab kimi qəbul edəcəyik. How many variants are correct? Deməli, neçə variant düzgündür? Bu da oxşar tipli sualdır. Lakin burada kəmiyyət bildirən sözlərlə işlənməsi göstərilmişdir. A lot of actress. Xeyr, yanlışdır. Çünki a lot of özündən sonra əgər sayılan isim gəlirsə, a lot of-dan sonra. O zaman sayılan isim cəm formada olmalıdır. A lot of actresses olmalıdır. Ona görə bunu biz yanlış qəbul edəcəyik. A few advice. Bu da yanlışdır. Nəyə görə? Çünki not adatı ilə some food ifadəsi birbaşa yanlışdır. Çünki advice no any gifts. Ona görə no any gifts də yanlışdır deməliyik. Nəyə görə? Çünki no inkar əvəzliyindən much information. Much information artıq burada düzgündür. Much gəlməməlidir. Ona görə də hər ikisi də yanlışdır. Beləliklə, bəli, düzgündür. B variantı sayıla bilən cənb isimlərlə. A little kids. A little kids-i biz düzgün saya bilmərik. Çünki a little nə ilə işlənir? Sayıla bilməyən isimlərlə işlənir. Ona görə bunu düzgün qəbul etmirik. Only a little money. Only a little money-ni düzgün qəbul edirik. Çünki bilirik ki, only a little-la işlənə bilir. Only a few, a little ilə işlənməsi mümkündür. Otuzkinci suala baxırıq. Don't go out. Yəni, çölə çıxma. It is raining. It often rains in the city in autumn. Yəni, çölə bayra çıxma. Yağış yağır. Burada təbii ki, hal-hazırda yağır deyə present continuous zaman formasını istifadə edirik. Often isə present simple zaman formasının bir əvəzliyidir. Ona görə də rains işlənməlidir. It is raining və rains, yəni D variantını düzgün cavab kimi hesab edə bilərik. Daha sonra 33-cü suala baxırıq. Choose a correct imperative sentences. Deməli, burada nida cümlələrini, düzgün nida cümlələrini seçməliyik. Birinci, please be at home at 5 o'clock. Bəli, birinci düzgündür.
Daha sonra ikinci boys don't play there. Burada boys artıq mübtəda gəlib. Bilirik ki, inkar cümlələrində mübtəda birinci gələ bilməz. Burada xitab ola bilər. Əgər vergül olsaydı, işlənə bilərdi. Lakin indi yanlışdır. Üstünə xətt çəkirik. Üçüncü, you never watered this flower every day. Burada da artıq yanlışlığa yol verilib. You never deyə işlədilməsi artıq yanlışdır. Birinci mübtədanın gəlməsi dediyim kimi. Dördüncü, Anar doesn't forget you to visit your grandmother. Doesn't işlənməsəydi, don't olsaydı bu cümlədə düzgün olardı. Ona görə bu da yanlışdır. Be late for the lessons. Dərslərə heç vaxt gecikmə. Bəli, bu artıq düzgündür. Altıncıda da boys drink your orange juice. Bəli, bu da düzgündür. Hər ikisi də düzgündür. 1, 5, 6 A variantı düzgündür. Daha sonra növbəti sualda choose the correct prepositions. Baxırıq, Novruzdan əvvəl hansı preposition işlənə bilər. Bayramlarla biz bilirik ki, at prepositionı işlənir. Daha sonra nə işlənmişdir? In the evenings. In the evenings. Evenings ilə günün vaxtları ilə nə işlənir? In işlənir. At, in və daha sonra sit at the table. Masa arxasında at ilə göstərilir. Beləliklə, at, in, at B variantı düzgündür. 35-ci sual. Choose a correct sentence with a noun in the possessive case. Deməli, yerlik halında düzgün isim olan cümləni seçməliyik. The Aliyev's house is very modern. Aliyevlərin evi çox moderndir, müasirdir. Burada baxın, the Aliyevs işlənirsə S apostrof olmalı idi. S apostrof olmalı idi. Apostrof S deyil. Çünki burada artıq ailəni göstərir. Bir soyadı işlənibsə, deməli o ailəni, nəsli bildirmək istəyir. Ona görə də bu cümlə yanlışdır. B. B-də göstərilən göstərib let's. Let's buradakı apostrof S nəyi bildirir? As-ı bildirir. Let us. Və onu qısaldaraq apostrof S edirlər. Yəni, bu yerlik halı deyil. Qısaca. C. My son's playing. Bu da present continuous zaman formasıdır. Təbii ki, görürük ki, başqa xəbər yoxdur. Xəbər yoxdursa cümlənin bir mənası da yoxdur. Deməli, o present continuous zaman formasıdır. D-yə baxın. This baby is my aunt's daughter. Bəli, artıq burada həm is işlənibdir. Yəni, təkcə is olsaydı doğru olmaz. Amma aunt's daughter artıq bu cümləni düzgün etmiş olur. Artıq bu cümləmiz düzgündür və D variantını seçirik. 36-cı sualda. 36-cı sual. Do you like these pictures? No, we don't və ya I don't kimi işlətmək olar. Biz burada avtomatik A-nı seçirik 1 üçün. 1-ə A yazsaq. Daha sonra hansı uyğun gəlir ayrı? Daha sonra heç bir variant uyğun gəlmir. İkinciyə baxırıq. İkincidə D-ni götürsək, A, Ali and Kenan Snippio married, they aren't. İşlətmək olar. Və lakin birini də işlətmək olar. Baxın, Y-də. Is, he isn't. Yalnız Y variantını işarələyəcəyik. Bəli, 37-ci sual. Choose the correct pronouns. Woman, I was there in Nigar's cousin. Deməli, burada zət işlənəcəkdir. Zos və ziz avtomatik olaraq geçsin. I know. Zət, çünki I was there artıq orada mənasını bildirir və oradadırsa o qadın deyə göstəriləcəkdir.
ona xitab ediləcəkdir. Çünki this woman artıq burada yaxınlıqda olanda işlədilir. Yaxınlıqda olanda this-dən, uzaqda olanda that-dən istifadə olunur. Those istifadə etmək olardı. Əgər woman olsaydı, qadınlar olaraq göstərilsəydi, ona görə sadəcə A, C və Y variantları qalır. I know her... Bəli, C variantı gedir. And some, mən onu tanıyıram, deyir. Və onun bəzi qohumlarını, bəzilərini göstərmək üçün of hers, of ilə işlənirsə yəlik əvəzliyi, burada müstəqil formadan, asılı formadan deyil, of ilə işlənirsə. A-dan istifadə olunacaqdır. 38-ci sual, düzgün artikulları birləşdiririk. Trust teacher... Tural'ın, müəlliminin. Burada heç birindən istifadə olunmur. Ulduz qoyuruq. Teacher has an expensive car. Burada da kvadrat qoysaq düzgün olar. Daha sonra burada kvadratdır. Göstərdik. Tural is a teacher. Tural'ı burada daha sonra dairə göstərilməlidir. He works at school. Burada da artikel olmamalıdır. Deməli, ulduz kvadrat birinci üçün hansındadır? Bir də dairə ulduz. C variantı avtomatik düzgün cavab kimi seçiləcəkdir. 39-cu sual. Choose the incorrect question. Words, books do you read? Burada işlənə bilərdi. Which books do you read? Whose books do you read? Və bu ikisi işlənə bilərdi. Bu ikisi işlənə bilərdisə, artıq yerdə qalanları işlənməyəcəkdir. Üç bucaq, romb və oval olacaqdır. Üç bucaq, romb, oval A variantında düzgün göstərilib. 40. Translate the sentence. Verilmiş cümləni tərcümə edəcəyik. Mənim bacım qızı ev tapşırığını edə bilmir. My niece cannot do her homework. Bu cümləni biz A-da görürük. Burada able to-dan da istifadə oluna bilər. Elə olsaydı, yəni başqa bir quruluşda olardı. Lakin verilmiş cümlələrdən təbii ki A variantı doğrudur. There is zero verilmişdir. Cümlələri tamamlayırıq. A variantında much butter knife. Artıq yanlışdır. Nəyə görə? Maç işlənib, sayılmayan isimlə işlənib. Butter knife isə yağ bıçağı deməkdir. Yağ bıçağı sayılan isimdir. Ona görə A variantının quruluşunun özü belə yanlışdır. B. A lot of furniture. Burada sayılmayan isimdir furniture və a lot of işlənmişdir. Ona görə there is olacaqdır. Xəbər təkdə olmalıdır. 1-ə B deyirik. 1. B üçün. İkiyə a little bowl of soup. Burada da hansı işlənəcəkdir sizcə? Təbii ki, burada da işlənəcəkdir. 1 üçün. Bu da 1. D-yə baxırıq. A lot of deer in this forest. Bunu biz deer maral deməkdir və istisna isimlərdəndir ki, cəm formasında görünmür, cəmində də, təkində də eyni olur. A lot of deer isə zera kimi biz götürə bilərik. Biz onu 2 götürək. Y variantında a music room, bəli, 1. Deməli, B, C, Y 1-ə aid oldu, 2 isə D-yə aid oldu. D-ni seçirik. Deməli, növbəti sual, choose a correct tag question. Tag question-ı düzgün seçməliyik. Just children, burada təbii ki, işlənəcəkdir. Have they? Burada siz yanlışlığa yol verib, haven't they-di işlədə bilərsiniz. Burada no əvəzliyinə diqqət edin. No inkarlıq bildirən əvəzliyi. No inkar sözü burada cümlənin birinci hissəsini... Sualın birinci hissəsini artıq inkarlaşdırır və ona görə də tag question-da biri inkar olanda digəri təsdiqdə olmalıdır, təsdiqdədirsə inkarda olmalıdır növbəti hissə. Ona görə də bu inkardadırsa təsdiqdə olmalıdır. C variantı doğrudur. 43-cü sual, choose the correct variant. Birinci, a kilo of carrots doğrudur. İkinci, three pieces of water yanlışdır, su cəmlənə bilmir. İki, yanlışdır.
3 4 slices of cheese. Bəli, bu da doğrudur. Elə 5 də doğrudur. 1 3 5. 4-ə də baxırıq, yanlışdır. 1 3 5 A variantı doğrudur. 44-cü sual compound nouns, deməli mürəkkəb isimlərdir. Uncountable və countable deyə iki yerə ayrılmışdır. Baxırıq. Birinci uncountable sayıla bilməyən mürəkkəb isimləri seçməliyik. A homework düzgündür. Earthquake sayılan isimdirmi sizcə? Earthquake sayıla bilən isimdir. Ona görə də birinci üçün doğru deyil. Bir də baxıram mən. Y variantı olacaqdır. Y futbolda mürəkkəb isimdir və sayılmayandır. Digərləri isə sayılan isimlərdir və yaxud literature mürəkkəb söz deyil heç. Yəni o səbəbdən də düzgün olmaya bilər. İkinci hissədə countable sayıla bilənlərdir. E timetable, timetable sayılandır. Keyboard, keyboard sayılandır mı? Bəli, sayılandır. Snowball da sayılandır. 4 3-ü də sayılır burada. Deməli 1-də A, Y, 2-də isə A, B, C. 2-də A, B, C, 1-də A, Y. D variantında görürük bunu. 45-ci sual. Choose a wrong question. Burada yanlış sual deyir. He's an engineer. Deməli, o mühəndisdir. Baxırıq, what's your brother? Bəli, işlənə bilər. Burada həm mübtədə kişi cinsində olmalıdır. Həm də ki, elə sual verilməlidir ki, bu şəkildə cavab verilə bilsin. Hə, yox tipli sual cümləsi verilməməlidir. B-yə baxırıq. What does Kemal do? İşlənə bilər. C-də what's their nephew's job? Burada işlənə bilərmi? İşlənə bilər. D. What does his uncle works? Baxın, artıq burada qrammatik səhvə yol verildi. Does present simple zaman formasının sualında işlənirdisə, does mübtədədən əvvələ keçirdi. Work isə yalnız work olaraq qalmalı idi. To ədata atılmalı idi, work olaraq qalmalı idi. Artıq burada does işlədilibsə, yenidən SES hissəciyindən istifadə etməyə gərək yox idi. Yanlışdır. D yanlışdır. 46-cı sual. 46-cı sualda make up a sentence. Deməli, cümləni qurmalıyıq. Birinci, does. Təbii ki, sual cümləsidir. Görürük ki, does mübtədə your son like daha doğrusu who var. Who does your son like playing with? Bəli. 5, 3, 2, 1, 4, 6. 5, 2, 5, 3, 2, 1, 4, 6. C variantıdır düzgün cavabımız. 47-ci sual. Deməli, isimlər cərgəsini göstərməliyik. A variantında together elə təbii ki, zərfdir. B variantında hər biri bəli, isimlərdir. Digərlərinə, digər variantlara da baxsaq. C-də clever, D-də explain, Y-də melt, allow götürə bilərik. Çünki onlar fail kimi də yəni götürülə bilər. Explain eləcə də glad, glad isə sifətdir. 48-ci sualda hər iki cümlə üçün düzgün cavab variantını seçirik. Birinci, I can't remember the name of that carton. Every morning düzgün gəlməz. Sometimes düzgün gələr. C, still alınmaz cümlə yenə də birinci üçün. Very often də işlənə bilər. Now da işlənə bilər. İkinciyə baxırıq. İkincidə present continuous-dur və hər zaman onunla işlənə bilmir. Ona görə now düzgün götürülməlidir. İndi mən bu cizgi filmin, o cizgi filminin adını xatırlaya bilmirəm hal-hazırda yəni. İkinci üçündə hal-hazırda indi şagirdlər, tələbələr istirahat edirlər. Ona görə Y variantını düzgün götürmək mümkündür. Read the passage and answer the questions. Sualları cavablandıracağıq. İlk öncə mətni siz oxuyun.
videoya pauza etməklə, videonu gözləməklə təbii ki, mətni oxuya bilərsiniz. Biz keçək 49-cu suala, mətn üzrə birinci suala. Choose a title for the passage. Mətn üçün başlıq seçsək, təbii ki, görürük atalar günü haqqındadır və ona a special day kimi göstərə bilərik. 50-ci sual. Which question has no answer in the passage? Why are father special? Atalar nəyə görə xüsusidir? Cavabımız var. Burada verilmişdi. Nəyə görə xüsusidir? Çünki ailələrinin qayğısına qalırlar. Ailələrinin qayğısına qalırlar həmin cümlə. B. Deməli, əl ilə hazırlanan hədiyələrin qiyməti neçəyə başa gəlir, qiyməti nə qədərdir? Bu, xeyr, bu suala təbii ki, cavab yoxdur, mətndə heç nə verilməyib. Ona görə də B variantı düzgün cavabdır. Kanala abunə olmağı, videonu bəyənməyi və yoldaşlarınızla paylaşmağı qətiyyən unutmayın, əziz şagirdlər. Növbəti videolarda görüşənədək. İzləməkdə qalın. Hələlik.